Oktyabrın 26-sında saat 8-dən yeni humanitar ateşkəs rejiminin elan olunmasına baxmayaraq Ermənistan Silahlı Qüvvələri növbəti dəfə əldə olunmuş razılaşmanı kobud sürətdə pozub. Müdafiə Nazirliyinin məlumatına görə bugün saat 8:05-də Ermənistan Silahlı Qüvvələri yeni humanitar ateşkəs rejimini pozaraq Laçın şəhəri istiqamətindən Laçının Sətiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini artilleriya ateşinə tutub. Ermənistan Silahlı Qüvvələri bugün Tərtər şəhərini və rayonun kəndlərini eləcə də Ağdam rayonunun kəndlərini artilleriya ateşinə tutur. Nazirliyin yaydığı digər məlumata görə yeni humanitar ateşkəs rejiminin elan olunmasına baxmayaraq Ermənistan Silahlı Qüvvələri bütün cəbhə boyu eləcə də Ermənistan-Azərbaycan dövlət sərhədində yerləşən yaşayış məntəqələrimizi və bölmələrimizin mövqelərini müxtəlif növ atıcı silahlar, minaatanlar və toplardan ateşə tutur. Səhər saatlarından başlayaraq Ermənistanın Bert, Çəmbərək və Vardenis rayonları ərazisindən Azərbaycanın Tovuz, Gədəbəy və Daşkəsən rayonlarının əraziləri düşmən tərəfindən ateşə tutulub. Eyni zamanda Tərtər, Ağdam, Füzuli, Laçın və Qubadlı istiqamətlərində yerləşən bölmələrimizin mövqeləri də düşmən tərəfindən ateşə məruz qalır. Ermənistanın Bert və Vardenis rayonları ərazisindən Azərbaycanın Tovuz və Daşkəsən rayonlarının əraziləri də düşmən tərəfindən ateşə tutulur. Eyni zamanda Füzuli və Ağdam istiqamətlərindəki yaşayış məntəqələrimiz, habelə Azərbaycan ordusu bölmələrinin mövqeləri də düşmən tərəfindən ateşə məruz qalır. Bugün saat 11:20-də yeni humanitar ateşkəs rejimini pozan Ermənistan Silahlı Qüvvələri Ağcabədi rayonunun ərazisini artilleriya qurğularından ateşə tutub.